Logistika, sizin de qeyd etdiyiniz kimi, logistikanın bir çox terminoloji olarak bugün sadə insanlara desən ki, logistika, bir çox insanlar onun mənasını bilmirlər. Bu logistika terminoloji olarak ilk hərbidə, hərbi müəssisələrdə ortaya çıxıb. Təməl belə sadə dildə anlasa yük daşımalar. Ve bu yük daşıma dediğimizde sadece nəqliyyat transport, yerüstü nəqliyyat vasitələri yox. Burada dəniz də ola bilər, burada hava nəqliyyatı da ola bilər, dəmir yolu nəqliyyatı olur. Yəni multimodal bütün daşımalar nəzərdə tutulub. Ve logistika Azərbaycana gəlişi, yəni bu olub, daim olub. Bu ta qədim dövr zamandan atla, dəvə ilə daşımalardan belə logistika həmişə var olub. Yəni bu logistika yeni bir şey deyil əslində. Sadəcə olub, biz bunu müasir standartlara, müasir tələblərə gətirməyimiz üçün Azərbaycanda bəli, bu günləri bir çox sahələrdə inkişaf var. Ama bunun yanında daha da inkişaf etdirməmiz gerekir ki, yaranmış bu virusla əlaqədar, ölkədəki bu gərginlik, bu fövqal vəziyyət yaranması ilə əlaqədar olarak da biz artık fərqinə vardık ki, biz logistika şirkətləri fərqinə vardık ki, biz öz özlüyümüz üzərimizdə daha da çalışmalıyıq ki, bugün vətəndaşın, ölkənin, dövlətin ehtiyaclarına, tələblərinə cavab verə bilək. Hal-hazırda tələb onu göstərir ki, biz onlayn rejimdə müştəri tələbinə cavab verə bilmə qabiliyyətli olmalıyıq. Və bütün planlaşdırmalar onlayn rejimdə aparıla bilməlidir. Və burada logistika dediyimizdə minlərlə, on minlərlə, yüz minlərlə avtomobilin və yaxud da digər nəqliyyat vasitələrinin olması demək deyil. Sadəcə məhdud imkanların ən səmərli şəkildə və ən optimal şəkildə istifadəsindən gedir söhbət. Bugün ölkədə yaranmış bu gərginliklə əlaqədar, virus pandemiyasının yaranması gərginliklə əlaqədar ölkəyə bir fayda da var əslində, ekoloji vəziyyətin yaxşılaşdırılması. Düşünsək ki, indi evlərdə oturan sakinlərə logistik xidmət verəcək deyə biz əgər avtomobillərin sayını artırsaq, yenə heç bir şey dəyişmiş olmayacaq nisbətdə. Bu demək ki, biz bundan əvvəl mövcud vasitələri daha optimal və səmərəli şəkildə istifadəsini təmin etməliyik. Onun üçün də burada planlaşdırma çox önəmlidir. Və bugün Azərbaycan olaraq mən deyərdim ki, bizim əsas öhdəliklərimizdən biri şirkətlər arasında qarşılıqlı bir-biri ilə mütəmadi çalışma ortamı yaratmaq çox önəmlidir. Nəinki burada bir rəqabət ortamı yaratmaqdan ziyadə artıq şirkətlər bir araya gəlməlidir və bir araya gələrək bu məsələnin optimallaşdırması yollarını tapmalıdır. Logistika ümumiyyətlə, yəni üç kəlmə ilə informasiyanın, əmlakın və pul vahidinin axışının təminatıdır. Bunlardan birində bir qopukluq oldu mu? Logistik fəaliyyət tam iflic vəziyyətə düşür. Yəni informasiyanın axışı nədir? İnformasiya az əvvəl dediyim tələbatın və tələbat qarşısındakı şirkətlərin optimallaşma yolunda əməliyyatların idarə etməsi məsələsidir. İkincisi, pul vahidinin axışının təmin olunması. Pul vahidinin doğru şəkildə təmin olunması ona görə lazımdır ki, əgər bir şirkət yükdaşıma fəaliyyətini yerinə yetirərkən bütün pul vahidini dövlətin təmin etdiyi banklar və köçürmələr üzərindən idarə edirsə, demək ki, burada hər bir şey kontrollu olur. Ki, heç kim zərər verici, qeyri-qanuni, hər hansı bir şeyin daşımasını etməyəcək. Hər bir şey qanundur. Bu onun üçün lazımdır. Qalan digər şəkildə əmlakın axışı məsələsi, hansı ki, bu birbaşa fərdlərin və sahibkarların maraqlandıran məsələdir. Fərdlər bu günləri yükdaşıma fəaliyyəti dedikdə sadəcə bir nöqtədən digər nöqtəyə avtomobilin və yaxud da digər nəqliyyat vasitəsinin hərəkəti olaraq düşünülməlidir. Onun içində çox incə detallar var. Məsəl üçün, bir yükdaşıma fəaliyyətini yerinə yetirərkən birinci növbədə, əgər o ərzaq məhsuludur ki, o ərzaq məhsulu soyuq zincir üzərinə daşınmalıdır. Əgər bunu daşıyan yükdaşıma şirkəti bu sahədə məlumatsızdırsa, o birbaşa sahibkara zərər vermiş olur. Niyə? Sahibkar bugün istehsalcı olaraq məhsulunu A nöqtəsindən B nöqtəsindən daşınmaq istəyə bilər, amma məlumatsız ola bilər. O mövzuda elmli olmaya bilər.
Bizim borcumuzdur ki, onları məlumatlandıraq ki, bu soyuq zincirdə daşınmalıdır. Əgər soyuq zincirdə daşınmazsa, vaxtından əvvəl meyvənin yetişməsi prosesi həyata keçir ki, bu da vaxtından əvvəl meyvənin və yaxud da tərəvəzin çürməsini ortaya çıxarmış olur. Hətta məhsulun nə zaman yığılacağı, nə zaman yüklənəcəyi, nə zaman şoklanacağı, ambarlarda necə saxlanılacağı, bu haqda logistik şirkətlər sahibkarları məlumatlandırmalıdır. Ona görə də bugün istehsalcı sahibkarlar və eyni zamanda fərdlər hər hansı bir yükdaşma fəaliyyətinə müraciət edərkən bu işi professional bilən insanlara, şirkətlərə müraciət etməlidir. Və bir professionallıq, qeyri-professionallıq olduğunda nə olur? O bir şəkildə məhsul ziyana uğramış olur. Və düşünün ki, bu məhsul sadəcə ölkə daxili deyil, bu məhsulun minlərlə kilometr məsafəyə daşınması olarsa və onun bazara çatdıqda artıq xarab olmuş vəziyyətdə, çürümüş vəziyyətdə məhsulun artıq təqdim olunması bu ciddi bir zərərə yol açar. Və bunun üçün də professional logistik xidmət verən şirkətlərlə əməkdaşlıq etmək çox önəmlidir. Başqa bir şey nümunə verim. Bu ərzaq məhsulu olmaya bilər, bu ola bilər adi digər məhsullar. Qırılan, nə bilim, sınan və s. həssas məhsullar ola bilər. Onların paketlənməsi çox önəmlidir. Eyni şey qida məhsuluna da paketlənmə çox önəmlidir ki, bu ona ciddi şəkildə təsir edir. Onların düzgün şəkildə lazım olan fəhlə xidməti tərəfindən daşınması və yüklənməsi prosesi, professional tərəfindən. Yəni ki, düzgün fəhlə tərəfindən bu yüklənməzsə, o artıq yükləmə əməliyyatı zamanı zərərə uğramış olacaq ki, bu önəmlidir. Və bir çox hallarda onların sökülməsi, qurulması ki, bu da öz içində nəyə ehtiyacı gəlir, usta xidmətinə ehtiyacı olur. Yəni, bunlar bir kompleks tədbirlərdir. Logistik tədbir dedikdə bugün sadəcə yükdaşıma deyil, onun paketlənməsi avtomobilə qədər və yaxud da digər nəqli vasitəsinə qədər daşınması, lazımı məntəqələrdə qurulması, saxlanması şəraiti, ehtiyac olduğunda ambarlama şəraitinin olması və ambarların mövcud vəziyyətinin olması çox önəmlidir. Bugün deyərik ki, ən uyğun, ən doğru adres kiçik və orta biznesin inkişafı agentliyidir. Əgər hər hansı bir kiçik və orta bizneslə məşğul olan sahibkarın bir sualı yaranırsa, onlar dərhal o agentliyə müraciət edə bilərlər ki, agentlik artıq hansı logistik şirkətlərin fəaliyyət göstərdiyini və onların hansı uyğunluqda, doğruluqda xidmət etdiyini bilir. Və bir xoş məlumat da sizə vermək istəyərdim. Hətta bildiyim qədərlə ondan siz də məlumatlı olmalısınız. Kiçik və orta biznesinin inkişafı agentliyinin 2020-ci il, elə bu ilin əvvəllərində Xaçmaz mərkəzi açıldı. Xaçmaz mərkəzi məhz o məqsəddən açıldı ki, bizim şimaldan ki, kütləvi şəkildə daşımalarımız var, logistik xidmətlər var. Orada sadəcə mən də öz şirkətimlə, logistik və təchizat zənciri biznesin idarə edilməsi mərkəzi şirkətimlə mən də orada öz şöbəmi yaratdım və eyni şəkildə səhv eləmişsə orada Azərbaycan Beynəlxalq Bankının da orada bir şöbəsi var və nəinki Beynəlxalq Bankın bir sürü digər qurumların da orada şöbəsi var. Yəni, ən azından bugün sahibkarlar şimalda kiçik və orta biznesi məşğul olan sahibkarlar həmin mərkəzə yanaşa bilərlər. Qaldı ki, Bakıda fəaliyyət göstərən sahibkarlar ki, Bakıda kiçik və orta biznesin inkişafa gedirmə zaten mərkəz şöbəsi var. Onların gələcəkdə nəzər tutulub bölgələrdə də mərkəzlər açılacaq. Ən uyğun cavab mən bunu görərdim ki, onların hər hansı bir sualı varsa ki, dövlət zaten onsuz da o agentliyi o məqsədlə yaradıb ki, sahibkarların hər hansı bir problemi olarsa, o problemlərin həllinə birbaşa konsultasiya və dəstəyin verilməsi yönündə köməkli göstərsinlər. Biz tam, yəni ki, heç bir ödənişsiz olaraq konsultasiya xidmətini onlara təmin edə bilirik ki, bu əsas öncəlikli məsələlərdən biridir. İstənilən 24 saat onların hər hansı bir logistik problemi yaranarsa, biz ən azından öz məsləhət və təkliflərimizi bildirə bilərik. Onların şərt deyil ki, bizim xidmətlərdən istifadə etsinlər, amma biz yenə də borcluyuq ki, bir vətəndaş olaraq onlara öz təkliflərimizi bildirik. Birinci növbədə onların imtiyazıdır. Qalan təbii ki, digər sahələrdə də cədvəl üzrə, xidmətlər üzrə biz onlara müəyyən faizlər və imtiyazlar, endirimlər nəzərdə tutmuşuq.